4 il sonra uşaqlarına qovuşan Ruhiyə yenə onları itirdi. Ananın, atanın qəbul etməyib dəstək vermədiyi bir qadındır. Çarəsiz ana son bir şans istədi. Mən çox peşmanam. Mənə kömək edin. Qaynana və qaynata uşaqların analarını görməsinə icazə verəcəkmi? Heç olmuyor uşaqları müəllimdən alıb görməyə də məhrum eləməsinə. Xahiş eləyirəm. Uşaqlar günahsızdır. Bugün səni axtarıram da.